Təhsil Nazirliyi mart ayının 3-dən koronavirusla bağlı ümum təhsil müəssisələrində tətil elan etmişdi. Lakin maraqlıdır. Bu müddət ərzində dərslərdən uzaq qalan şagirdlər vaxtlarını səmərəli keçirilməsi üçün tətilini necə qiymətləndirir? Daha çox məktəbdə keçilən dərsləri təkrarlayıram. Çünki qarşıdan məni gözləyən bir imtihan var. Daha çox imtihanı hazırlaşıram, repetitor yanlarına gedirəm. Bir də dərs müddətində oxumağa fürsət tapmadığım bədii kitabları oxuyuram. Bəli, tətilin müddəti 19 gündə artırıldı və istirahət günlərinin sayı təxminən 1 aya çatdı. Bəs maraqlıdır, valideynlərin bu məsələyə münasibəti necədir? Koronavirusla bağlı söhbət ortaya çıxandan çox istəyirdim ki, məktəblərdə, institutlarda tətil elan olunsun. Əlbəttə ki, bir valideyn kimi narahat idim. Yəni, ilk vaxtlar əlaməti bilinmir onun. Yəni, bir insan xəstə olanda hiss eləmir ki, xəstədir, yoxsa yox, gəlib yoluxdura bilər. Bu baxımdan yəni, çox sevindim əslində tətil veriləndə, daha sonra tətil müddəti uzadılanda. Yəni, bir valideyn kimi buna çox sevindim. O ki, qaldı, bəzi valideynlər deyirlər ki, təhsildən geri qalırlar, nələrsə olacaq, amma yox, təhsil nazirliyi əlbəttə ki, bunu düşünüb. Bu bir yana baxmış yaxşı bir işdir ki, uşaqlar dərslərindən saxlayıblar ki, virus toplu bir şəkildə olanda tez yayılır. Bəli, valideynləri düşündürən məsələlərdən biri də necə etmək lazımdır ki, bir aya yaxın bir müddətdə övladları dərsdən geri qalmasın. Ekspertlərin valideynlərə bir sıra tövsiyələri var. Xüsusilə valideynlər ev şəraitində uşaqların bilik və bacarığına tədrisdən geri qalmamasını özləri köməkli göstərməlidir. Təhsil Nazirliyinin xüsusi saytları var, orada elektron dərsliklər yerləşdirilib. Həmin elektron dərsliklərin vasitəsilə dövlətimiz tərəfindən bütün məktəblilər, şagirdlər kitabla tam şəkildə təmin edilmişdir. Həmin kitablarda, xüsusi planlarda, xüsusi dərs cədvəlləri təqdim edilmişdir şagirdlərin özünə. Onlara planlı şəkildə valideyn məşğul olsa, elə fikirləşdim ki, daha məqsədə uyğun olardı. Onu da bildirək ki, şagirdlərin dərs prosesindən tam uzaq qalmaması üçün mütləq qaydada onların dərs təlimini gündəlik rejim halına salmaq lazımdır. Xatırladaq ki, təhsil müəssisələrində dərslər mart ayının 27-sinə kimi dayandırılıb. Fariz Osmanlı, Xəyal Məmmədli, Yenilik Gündəlik Bilgi Paylaşımı üçün.